Əl cərrahiyyəsi travmatoloji əməliyyatları arasında hansı yeri tutur doktor? Sırada. Mən əl cərrahi olaraq deyə bilərəm ki, ortopedik cərrahinin zirvəsi əl cərrahisidir. Nə baxın? Çünki əl cərrahisinin içində çox dəqiq disseksiya var. Əl cərrahisinin içində mikro cərrahiyyə var. Bunun içində damar cərrahiyyəsi var. Bunun içində osteosintez var. Yəni bir skeletal cərrahiyyə var. Yəni əl cərrahisi daha çətindir. Əl cərrahisi proqnoz olaraq daha problemlidir. Yəni ona görə daha əziyyətlidir. Sabahı əziyyətlidir yəni.